Ucu Allahın salamı olsun hər bir kəsə. Bugün danışmaq istədiyim mövzu inkubator üçün fan montaj eləmək haqqındadır. Demək, onun üçün bir ədəd kabelə, bir ədəd vilkiyə ihtiyacımız var. Gördüyünüz kimi kabeli vilkiyə montaj edirik. Daha sonra da fanın montajını verəcəyik. Burada yəni çətin bir şey yoxdur, çox sadə bir prosesdir. Kabelin bir-birinə sadəcə bağlayırsınız. Amma diqqətli olun, minus ilə plus bir-birinə dəyməsin. Ayrı-ayrı şəkildə bağladınız, salintlədiniz. Bunun da iş bitir yəni. Burada indi mən masanın üzərində göstərirəm, amma siz bunu inkubatorun içərisində eləyəcəksiniz. Çünki öz kabel ora çatmazsa, yəni qısa olur. Bu yəni 220 voltluq fandır. 12 voltluq deyil, 12 voltluq da bu cür olmur. Yəni onda məcbur adaptır qoşmalısınız. Onun da haqqında inşallah indi video hazırlamışam Allahın izniyle. Onu da yaxında paylaşacağım. Bunların yəni hansından niyə istifadə eləməliyik, nə qədər istifadə eləməliyik, nə cür istifadə eləməliyik o haqqındadır. İnşallah o da yaxında olacaq Allahın izniyle paylaşma. Düzdür, mən burada biraz səliqəsiz formada hazırladım, amma yəni məqsədim sizlərə prosesi başa salmaq idi.